Her işin öz peşekarı, her sahenin öz bilicisi. Müxtəlif mövzuları peşekar mütəxəssislərlə müzakirə edirik. Azərbaycan Expert. Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Azərbaycan Expert proqramını izləyirsiniz. Nəzərinizə çatdırmaq istəyirəm ki, bugün studiyamızın qonağı həkim endokrinoloq Lalə Alcanlı. Doktor, xoş gəlmişsiniz. Xoş gördük sizi. Bayramınız mübarək. Sizinlə birlikdə xalqımızı da təbrik edirəm yeni il münasibəti ilə. İnşallah daha öncə keçdiyimiz problemləri 2023-də rastlaşmarıq həmin problemlərlə. İnşallah. Doktor, günümüzdə endokrinoloji problemlər kifayət qədər çoxdur. Endokrinoloji problemləri yaradan səbəblər olmalıdır, düşünürəm. Ya bu genetik götürülməlidir, ya bu bizə kənardan aldığımız qida ilə, ekologiya ilə nələrdənsə gəlib çatmalıdır. Niyə bu dəqiqə daha çoxdur? Endokrinoloji problemlərin yaranma səbəbi nədir? Ümumiyyətlə, biz bugün eyni zamanda autoimmun xəstəliklərdən də danışacağıq. Bunlar da vacibdir. Və bir nüansı qeyd eləmək istəyirəm. Yəni, buna cavab da verə bilərsiniz, verməyə bilərsiniz. COVID-19 infeksiyası sonrası bu xəstəliklər daha da artdı. Autoimmun xəstəliklər də artdı və endokrinoloji problemlər də artdı. Səbəb? Ümumiyyətlə, bir tək endokrin xəstəliklər deyil. Demək olar ki, bütün xəstəliklər geniş yayılıb. Yəni, bugün biz gastroenterologiyadan da danışsaq, xəstəliklər geniş yayılıb. Nevrologiyadan da danışsaq, xəstəlikləri geniş yayılıb. Əslində, məsələyə iki aspektdən baxmaq olar. Ya müayinə metodları genişlədikcə və çoxaldıqca xəstəliklərin aşkarlanma asanlığı ortaya çıxdığına görə biz xəstəlik saylarını çox görə bilirik. Və ya insanların informasiya, yəni belə deyək, insanların daha çox informasiya alması nəticəsində özlərini müayinə etdirməyə, özlərini borçlu bildikləri üçün və ya xəstəliklərin klinik bulğularını, məsələn, internetdən bizim Google həkim dediyimiz bir patoloji dırnaq içində Google həkim deyirəm, orada çox o klinik bulğularını yazıb xəstəliyi ortaya çıxartdıqlarına görə özlərində, ona görə diaqnozların sayı çoxalır. Bir də başqa bir səbəb var. Təbii ki, endokrin xəstəliklər bugün həddindən artıq geniş yayılıb. Bugün yəni, daha 6 yaş qruplarında, amma 7-dən 77-də hər kəsdə endokrin xəstəliklərə rast gəlinir. Səbəbi nədir? İnsan orqanizmasındakı bütün proseslər iki yolla idarə olunur. Biz buna deyirik, neyroendokrin idarə etmə. İnsan orqanizması bu cür idarə olunur. Bütün hərəkətlərimiz, bütün funksiyalarımız, yaşamımız, düşüncəmiz, sevməmiz, nifrətimiz, hər şey neyroendokrin yolla idarə olunur. İndi bir düşünək, müasir dövrdə, bugün, sizin və yanımızda olan, məsələ, 4 yaşında bir uşağın aldığı informasiyayla, aldığı streslə, 20 il öncəki və ya 30 il öncəki bir uşağın aldığı stres, informasiya eynidirmi? Bizim zamanımızda, biz uşaq olanda, məsələn, istər bizim müəllimlərimiz olsun, istər bizim valideynlərimiz olsun, bu qədər xəstə deyildi, bu qədər əsəbi deyildi. Bunun səbəbi onların da, yəni biz yaşda olan insanların, yaşı 30-un üstündə olan insanların daha çox maddi, mənəvi, istər informasiya, daha çox stresə məruz qalmağımız bizim neyroendokrin sistemimizdə bir dəyişiklik yaradır. Necə yaradır? Baxın, adı var üstündə stres hormonu dediyimiz hormonlar var. Yəni, insan orqanizması stres alanda ortaya çıxan hormon qrupları var. Birinci, təbii ki, kortikotropin releasing hormon dediyimiz beyindən ifraz. Yəni, bugün hormonların adını deməyək, yəni bunu deməklə kimsənə kömək etmirik. Çünki biz televiziya verilişində kimisə tədavi müalicə etmirik. Biz sadəcə insanları marifləndiririk. Razıyam. Bir hormon ifrazı olunur beyindən. Həmin hormon gəlir böyrək üstü vəzdən başqa bir hormonu ifraz elətdirir. Məsələn, kortizol hormonunu ifraz elətdirir. Bu səfər kortizol hormonunun təsir mexanizmi var. Yəni, nə təsir göstərir? Stresdə orqanizmi qoruma. Bu da bu əmr verilib. Necə qoruyacaq? Yəni, orqanizm ac qala bilər, loru dildəyizə ac qala bilər, qlukozanı qoyma hüceyrənin içində keçməyə. Bir insan düşünün, insanın anadan gəlmə, məsələn, genetik olaraq bunun elə bir genə sahibdir ki, o tip 2 diabet ola bilər. Ailəsində, atasında, anasında, babasında, nənəsində kimdəsə tip 2 diabet olub və ya bu insan artıq kiloya sahibdir, yəni bunun insulin dirənci var. İnsulin dirəncinin özü qlukozanı hüceyrə içində keçməyə qoymur. Üstünə üstlük bir də kortizol yüksələndə o insan diabet olmasın neynəsin? Razıyam. Yəni, hər qorxan diabet olmur ki, hər qorxan insanda diabet 5 nəfər qorxur, zəlzələ olur və ya avtoqəza olur, 5 nəfər olur, qorxur. 5 nəfərdən biri mi, ikisi mi diabet olur?
Diğerleri olmadı. Yani korku mütləq deyil diabet yaratsın. Korku o insanda diabet yaratacak ki, o insan diabet olmağa meyilli idi. Yani metabolik sindromu var idi, insulin direnci var idi, her hansı bir səbəbdən. Oturaq hayat tərzi mi deyək, qidalanma patologiyası mı deyək, genetik keçən, məsələn, genetik tipiki diabet mi deyək, tipiki diabet, məsələn, genetik keçən xəstəlikdir. Bu bizim diabet yönü, yani diabeti artırdıq, stresle diabeti artırdıq. Tiroid xəstəlikləri bugün stres fonunda yüksəlib, qalxanvari vəzin xəstəlikləri yüksəlib. Niyə? Çünki bu səfər qalxanvari vəzin işini idarə edən bir hormon var, o da beyində hipofiz vəzindən ifraz olunur. Beyin gərgindirsə, insan daim stresdədirsə, TSH niyə artmasın ki? Və sənaye şəhərlərində yaşamağımız. Baxın, bir insan... Torpaqdan uzaq olmağımız. Torpaqdan uzağıq, amma torpaqdan gələn o suyu ki qəbul eləyirik, əslində insan orqanizması yiyordu, yalnız suyun tərkibində qəbul eləyir. Yəni, qidaya o su qarışdırır, yemək bişirəndə su qarışdıracaq, ondan qəbul eləyir, içdiyi sudan qəbul eləyir. Yəni, o bəzən eş edirəm deyir, yodun qapağını açıq qoyuram otaqda. İnsan hava ilə yod qəbul eləmir. İnsan və ya yod tərkibli bitkilərlə, məsələn, bunun xurması var, feyxuası var, qozu var falan, qozu için bir qrup insanlar dəmləyib, dəmləməsini, spirtdə dəmləməsini istəyir. Bu absurd söhbətlərdir, yəni ciddi şəkildə qeyri-düzgün bir yanaşmadır. Bunu hətta bəzən həkimlərimiz tövsiyə edirlər, o şübhəli bir məsələdir, həkimliyim şübhəli məsələdir, nə mənada? Bunu bilən bilir, yəni işinin sahibi bilir ki, yod insan orqanizmasında inorqanik yod şəklində qəbul oluna bilər. Yəni, hormon yaratmağa, bizə yararlı. O da ancaq suyun tərkibindədir, mənfi yod. Hər bir elementin müsbət forması var, mənfi forması var da. Yəni, elektronu vermiş və ya elektronuna sahib xarici elektron təbəqəsində. Elektrona sahib olmalıdır ki, inorqanik hər hansı bir maddə orqanizmdəki orqanik züallarla birləşə bilsin. İndi düşünün, bir insan düşünün ki, o insan torpaqda, həmin o insanın yaşadığı torpaqda çoxlu miqdarda yodu uda biləcək bitkilər əkilib. Burada artıq problem yaramağa başlayacaq. Onun suyunda yod olmayacaq. Endokrinoloji problemləri qeyd elədi ki, bir çox yaradan amillər var. Əsasən, endokrinoloji problemlər günümüzdə genetik mi ötürülə bilər və yaxud da sonradan mı qazanıla bilər və yaxud da ki, kənar faktorlar təsir edir, qısa. Hər biri təsirli. Baxın, bizim cəmiyyətimiz, indi biz yaşayanız, bütün dünyada, biz böyük bir pandemi atlatmış bir cəmiyyətik, biz insanlarıq, biz qəhrəmanlarıq. Biz bu pandemini qəzasız bəlasız. Amma doğrudan mı qəzasız atlatdıq? Gəlin bir orasına baxaq. Biz nə qədər stres yaşadıq? Bəli. Bunun işsizlik stresindən tutun, bunun xəstəliyə yoluxa bilərəmmi, əzizlərimizdən birinin xəstəliyə yoluxub ölümlə pəncələşməsi stresimi deyə. Bu, bütün dünyaya aid olan bir stresidir. Bir də bizim millətimizin, Azərbaycan xalqının bir də böyük bir savaş stresimiz var idi. Bəli. Bugün mənim xəstələrimin, endokrin xəstələrin, istər diabet olsun, istər haşimat olsun, istər hipotir, hər hansı bir endokrin xəstəliyi, yaranma səbəbinin, çoxalma səbəbinin ən başda duran faktoru stresdir. Psixosomatik ola bilər endokrinoloji problemlər? Bəli, ola bilər. Ümumiyyətlə, bir balaca mövzudan kənara çıxsaq, xəstəliklər, orqanizmdə yaranan xəstəliklər psixosomatik ola bilər. Yəni, nəyəsə bağlı deyil, insanın keçirdiyi stres və yaxud da ki, hansısa bir düşdüyü vəziyyət bunda, misal üçün, xərçən yaradır, bunda zob yaradır, bunda müəyyən problemlər yaradır, bunda şəkər, bunda insult və s. baxır. Mən bir məqalə oxumuşdum. O məqalədə belə bir, yəni bu elmi bir məqalə deyildi, araşdırma fonunda gedən, yəni elmi məqalə olması üçün bilirsiniz, o universitet səviyyəsində araşdırma getməlidir. Yeah. Araşdırmaya təqdim olunmuşdu o məqalə, amma çox maraqlı bir fakt var idi. Deyir, o insanlar kanser olur ki, onlar açıq sözlü deyillər, içinə atırlar. O insanlarda, yəni araşdırma göstərir ki, o insanlarda kanserin yaranma sıxlığı daha çoxdur. Amma o insanlar, məsələn, başqa bir araşdırma deyir ki, kimdə ki xroniki iltihab var, bir yerdə xroniki iltihab varsa, o yerdə atipik hüceyrənin yaranma sıxlığı daha çoxdur. Amma qadınlar üzərindən, sırf mən həmişə qadınların tərəfini saxlayan bir insan olmuşam, səhv də olsalar, düz də olsalar, kişilər üzr istəyirəm. Amma qadınlar tərəfdən yanaşanda mövzuya, mən bir dəfə bu haqda bir müsahibə də vermişəm. Hansı qadın ki,
özündən başqa hamını fikirləşir. Atasını fikirləşir, anasını fikirləşir, ailəsini, uşağını, qonşunu, o el nə deyər, el qınağını fikirləşir. Onlarda xəstəliklər daha çox yaranır. Onlar diabet de olurlar, onlar psixoloji xəstəliklərə də yoluxurlar, psixiatrik xəstəliklərə də yoluxurlar. Ya insanlar bilirsiniz nə, özə bizim cəmiyyətimizdə özəlliklə də Azərbaycan cəmiyyətində qadının umduğu bir şey var. Ata çox sağ ol deyəcək, yoldaşı çox sağ ol deyəcək, uşağı çox sağ ol deyəcək. Yəni mən özümü fəda etməliyəm. Kimlərinsə, bəli, kimlərinsə yolunda özümü fəda etməliyəm. Amma qadınlara səslənib bunu demək istəyirəm ki, o fəda edən qadınlara ən fazla çox sağ ol deyiblər. Sonra da hansısa bir ağır xəstəlikdən onları itiriblər. Bir insana, istər kişi olsun, istər qadın olsun, fərqi yoxdur. Çox sağ ol deyəcək iki insan var. Biri 7 yaşındakı həmin o insan, bir də 80 yaşındakı həmin o insan. 7 yəni çevrilib baxanda, keçmişinə insan çevrilib baxanda, o uşaq ki var 7 yaşında olduğu halı, ona çox sağ ol deməlidir ki, sən özünü o qədər geliştirdin, o qədər inkişaf elətdirdin ki, bu səviyyəyə gətirdin, məni çıxartdın. Bəli. Bir də 80 yaşında o qocalandan sonra çevrilib yenə keçmişinə baxanda, desin ki, əhsən sənə, gözəl həyat tərzi sürdün, ağıllı mı, tərbiyəli mi, əxlaqı mı, hər nə? Ona çox sağ ol deyə biləcəyi, o ondan razı olsun. Başqa kiminsə razı olmağı, insan özü-özünə heç kəs üçün fəda etməməlidir. Heç kəs üçün. Hər bir şey, uşağını çox istəyən ana birinci özünü düşünməlidir. Çünki o uşağını sağlam böyüdüb həyata gətirib çıxarda bilmək üçün yaxşı bir fərd olaraq yetişdirə bilir, sağlam özü olmalıdır. Ya bir qədimdən gələn bir söz var, deyir, sağlam bədəndə sağlam ruh olar. Yəni, xəstə bir bədənə sahib olan ananın hansı sağlam ruhu ola bilər ki, o uşağını da o cür sağlam ruhla böyütsün? Bizim gözləntilərimiz var da. Cəmiyyətdə insanların bir-birlərindən gözləntiləri var. O ondan təşəkkür gözləyir, bu ondan diqqət gözləyir, digər birindən başqa bir şey gözləyir. Hər kəs kimdən sənəsə gözləyir. Amma o keçmişdəki uşağımız, uşaqlığımıza baxsaq, müəyyən yaşa çağırılmasa, biz ona borçluyuq. Biz özümüzə borçluyuq. Bəli, ancaq. Biz yalnız özümüzdən başqa heç kimə borçlu deyilik. Bəli. Mövzudan çıxdı, biz nələrdən danışırıq, söhbət edirik. Hamısı stressdir. Bunların bəli, stressdir. Qəşəyə danışmaq üçün darıxmışıq, yəqin ola bilər ona görədir. Doktor, keçək mövzumuza. Autoimmun xəstəliklər hansı endokrinoloji xəstəliklərin yaranmanın səbəbi ola bilər? Bəli, bugün biz dedik ki, bir pandemi dönəmi atlatdıq. Bu virus, COVID-19 virusu bir RNA tərkibli, yəni RNT tərkibli bir virusdur. Bu virusun fərqini izah edeyim ki, yəni niyə çətindir onu müalicə etmək, niyə o quruluşda olan virusları müalicə etmək çətindir və niyə o quruluşda olan virus insanda endokrin xəstəlik yarada bilər. Autoimmun dalıca da endokrin xəstəlik yarada bilər. Bu, təbiətdən yaranmış bir virus təbiətlə də məhv olub gedə bilərdi. Bəli, məhv olub gedə bilərdi. Çox oldu, məsələn, daha öncə də oldu da bu cür pandemilər, hansı ki qısa sürədə mutasiyaya uğradı və insana yoluxmadı. Əslində bu virus, koronavirus bir zoonoz infeksiyadır, heyvanlarda mövcud olan, lakin insana yoluxmayan. Zoonoz infeksiya dediyimiz budur. Heyvanlarda var, heyvanlar arasında var. SARS virusu da olub da, yayılıb da bir zaman. Bəli, o da heyvanlarda olan, dəvələrdə olan, bilirsiniz, dəvələr. Amma insana yoluxmayan bir virusdur. Sonra o mutasiya etdi, mutasiya sonucunda insana yoluxa bilmə qabiliyyətinə sahib oldu. Virus dediyimiz bir şey canlı deyil. Canlı ilə cansız arasında keçid təşkil edən bir varlıqdır. Bir xarici membranı var, qılafı deyək. Bir də ya RNT-si var, ya DNT-si var. İkisindən biri var. Bəli. Biz COVID-19-dan danışaq. Orqanizmə daxil olduqdan sonra bu virusların bir mərhələsi var da. Bir hüceyrəyə yapışma, hüceyrənin içinə daxil olma, daxil olduqdan sonra membranını soyunma. Sonra RNT və ya DNT isə RNT virusları özlərinin xüsusi bir fermenti var ki, həmin o öz RNT-sini aparır, insan hansı hüceyrəyə daxil olubsa, həmin hüceyrənin DNT-sinə yapışdırır. Yapışdırandan sonra insanın öz hüceyrəsi elə bilir ki, bu bunun öz genidir. Başlayır həmin virusdan yaymağa başlayır. Həmin virusdan çoxlu sayda sintez eləməyə başlayır. Yəni əslində o virusu çoxaldan bizim öz hüceyrəmizdir. Biz o virusu öldürmək üçün öncə öz hüceyrəmizi öldürməliyik. Hepatit C virusu da bu cürdür, koronavirus da bu cürdür. Ona görə bunun müalicəsi biraz çətindir, uzun sürür. Və bir düşünün, müxtəlif sayda insanlar var. Nə qədər insan varsa, o qədər DNT xəritəsi var, belə deyək də. Bəli.
Yəni düşünün, virus müxtəlif insanlara yoluxanda, demək ki, onun DNT-si fərqli olduğuna görə, onun amin turşuları da fərqli olduğuna görə daha fərqli tipdə bir virus yaradır. Ona görə bu serovarları çoxalır. Yəni bir insanda yaranmış virus infeksiyası digər insandan eyni deyil. Hər insan tipinə görə o zaman biz antiviral bir preparat hazırlamalıyıq. Bu səfər orqanizm buna necə münasibət göstərir? Ümumiyyətlə, o latın dilində bir söz var, tərcüməsini deyəcəm, deyir, təbiət yaradır, təbiət də məhv edir. Xəstəliklər də bu cürdür, təbiət onu yaradıbsa, təbiət də onu öldürməlidir, yəni insan orqanizmasını. Orqanizm onunla mübarizə aparmağa başlayır. Mübarizə apararkən bir qrup viruslar var ki, onlardan biri də məhz koronavirusdur, məsələn, Coxsackie virus infeksiyası. Bunun xarici membran təbəqəsi özünü bizim mədal, məsələn, Coxsackie virus infeksiyası mədaltı vəzin hüceyrələri kimi görsənir bizim immun sistemimizə. Çünki immun sistem o qədər aqrevə olur ki, məsələn, belə düşünün də, bir müəllim düşünün sinifdə, 30 nəfər uşaq var, uşaqlar bunu hirsləndirib. O müəllim əsəbidir, bizim immun sistem hüceyrəsi kimi düşünün. Sakit olan uşağı da cəzalandırır. Çünki o gözü görmür ki, kim sakit idi, kim dəcəl idi. İmmun sistemimiz də o cür işləyir. Qurulurda yaşlayanır. Bəli, gedir mədaltı vəzin, Langerhan sadacıqlarını məhv eləyir. Məsələn, Coxsackie virus infeksiyasını. Eynən COVID də o cür özünü apardı. Və Langerhan sadacıqları məhv olduqdan sonra insulin sintez eləyəcək bir hüceyrələr qalmır. Coxsackie virus infeksiyasına yoluxmuş bir uşaq tip 1 diabet olur. Aha. Niyə? Çünki öz mədaltı vəzin hüceyrələri öz immun sistemi tərəfindən məhv edildi. Coxsackie virus infeksiyasına yoluxmuş bir uşaq, uşaq yox, qadın düşünək, böyük bir insan düşünək, Hashimoto xəstəsi olur. Niyə? Çünki qalxanvari vəzin hüceyrələri bu səfər immun sistemimiz tərəfindən məhv edildi. Autoimmun xəstəlik yarandı. Autoimmun xəstəlik bizim orqanizmamızda endokrin xəstəlik yaratdı. Necə? Tiroid vəzin hüceyrəsini məhv etdi. Tiroid hormonunu sintez edən hüceyrə olmadığına görə endokrin xəstəlik yarandı. Mədaltı vəzin hüceyrəsini məhv etdi. Öz immun sistemimiz məhv etdi. Virus məhv etmir. Məhv etdiyinə görə autoimmun bir patologiya. Aha. Bu səfər insulin sintezi olmadığına görə insan diabet oldu. Doktor, yuxarı tənəffüs yollarında problemi olan insanlar COVID-19 infeksiyasını necə keçirdilər? Daha asan mı? Çünki iltihab prosesi var burada zaten. Bəli. Düzdür? Və bu da getməlidir içəriyə, içəridən də düşməlidir, az yerə və s. baxır. Bir şeyi açıqlayaq. COVID-19 virus infeksiyası tənəffüs sistemi iki hissədən ibarətdir. Biri var ağciyərin toxuması, aha, hansı ki orada alveollar falan, qaz mübadiləsi gedir. Bir də hava, yəni mübadilənin getdiyi yer, bir də havanı aparan yollar, hava aparıcı, aha, yollar. Sizin dediyiniz problem hava aparıcı yolların problemi. Məsələn, yuxarı tənəffüs yollarının xroniki iltihabi xəstəliyi və ya xroniki bronxiti olan bir insan. Hı. Yəni, xroniki bronxiti olan bir insanda nəfəs almada problem yoxdur ki, məsələn, koah deyirik də, onun nəfəs almada problemi yoxdur, onun nəfəs vermədə problemi var. Çünki bronxlar və ağciyərin toxuması zədələnməyib burada, bronxiyollar və ağciyərin toxuması zədələnməyib, burada hava aparıcı yolların problemi var. Virus infeksiyası isə ağciyərin toxumasının xəstəliyi idi. İntestinal ağciyər xəstəliyi, pnevmoniya yaradırdı o. Yəni, ağır keçirib, məsələn, astıma olan bir insan təbii ki, ağır keçirəcək. Çünki o insanın onsuz ki, nəfəs almasında problem var. Bir də düşünün, ağciyərin 60-70% blok olub, tənəffüsdə iştirak edə bilmir. Bu insanın tənəffüsündə problemi olduğu halda üstünə gələndə o ağır keçirəcək. Daha da ağır keçirəcək. Doktor, indi mən sizə suallar verəcəm. İstəyirəm ki, o suallara qısa cavablar mümkünsə. Yaxşı mı? Autoimmun xəstəliklər orqanizmə nə kimi təsir göstərə bilər? Autoimmun xəstəliklər orqanizmə hər bir orqan toxumada təsir göstərə bilər. Autoimmun bir xəstəlik bir orqanın xəstəliyi deyil. Məsələn, biz Hashimoto endokrin olaraq məhdudiyyət. Hashimoto təkcə qalxanvari vəzin xəstəliyi deyil, bütün orqanizmin xəstəliyidir. Çünki immun sistem hansısa lokal bir yerdə fəaliyyət göstərmir, bütün orqanizmdə təsir göstərir. Orqanizmdə baş verən hansı patologiyalar autoimmun xəstəliyi yarada bilər? Autoimmun xəstəliklərin çoxu idiopatikdir, yəni səbəbi bəlli olmayandır. Bir qrupu səbəbi bəlli olmayandır. Tibdə var ümumiyyətlə ifadə idiopatik? Bəli, əlbəttə ki var. Yəni bu yaranıbsa, demək bunu yaradan bir amil var. Tapa bilmirik, səbəbi bəlli deyil. Adı olur idiopatik. İdiopatik. Bunun da üzərində araşdırmalar aparılmalıdır. Aparılır. Hər bir o idiopatik dediyimiz, məsələn 50 il bundan öncə daha çox idiopatik səbəblər ortaya çıxırdısa, bugün müayinə metodlarının genişlənməsi, hüceyrə səviyyəsində xəstəliklərin, molekulyar səviyyədə xəstəliklərin araşdırılması bir çox daha öncə idiopatik dediyimiz xəstəliyə səbəb çıxardır ortaya. Neyse, idiopatiyanı biz ayrıca bir mövzu olaraq müzakirə edəyərik. Autoimmun xəstəliklər nə dərəcə təhlükəlidir?
Autoimmun xəstəliklər özü də təhlükəlidir. Autoimmun xəstəliklərin müalicə sürəsi də təhlükəlidir. Autoimmun xəstəliklər mütləq şəkildə müalicə olunmalıdır. Xəstəliyi olan insanlar mütləq şəkildə həkim nəzarətində olmalıdır. Çünki onlara tətbiq olunan dərman preparatları həm endokrin xəstəlikləri yaradır, çünki hormonal terapiya aparılır o xəstələrdə. Həm endokrin xəstəlikləri yaradır, həm də istər ürək mənşəli olsun, istər beyin mənşəli. Məsələn, belə deyək, revmatoid artrit olan bir insan, autoimmun bir xəstəlik, revmatoid artrit, hormonal terapiya aldığı sürəcə Cushing ola bilər. Cushing bir endokrin xəstəlikdir, böyrək üstü vəzin hormonunun çoxluğu ilə gedən bir xəstəlikdir. Cushing olan bir qız düşünün ki, onun adət düzənsizliyi var, onda sonsuzluq problemi var, o kökəlib, onun tüklənməsi var. Bunlar hamısı endokrin patologiyalardır. Autoimmun xəstəliyi olan insanların vitamin qəbulu şərtdir mi, yoxsa yox? Yox, bu şərt deyil. Ümumiyyətlə, vitamin qəbulu heç vaxt şərt deyil. Haçan ki, o vitamin əksikliyi var. Yeni doğulan uşaqlarda da bu xəstəlik ola bilər o zaman. Əlbəttə ki, genetik keçə bilər, bəli. Xəstəliyi, autoimmun xəstəliyi olan insanlar daha çox öz gündəlik həyatlarına nə fikir verməlidir? Birinci növbədə xəstəliklərinin residiv verməsinin qarşısını almaq üçün, çünki hər bir autoimmun xəstəlik residiv verə bilir. Ataqlarla gələn bir xəstəliklərdir autoimmun xəstəliklər. Birincisi, dərmanlarını vaxtı-vaxtında qəbul etməlidirlər. İkincisi, heç vaxt həkim nəzarətindən çıxmamalıdırlar. Bir də üçüncüsü, o autoimmun xəstəlik hansı xəstəlikdir? Bağırsağın autoimmun xəstəliyidir mi? Damarların autoimmun xəstəliyidir, sinir sistemin autoimmun. Çünki hər orqana qarşı əgər bizim immun sistemimiz mübarizə apara bilərsə, deməli hər orqan toxumaya qarşı autoimmun xəstəliyimiz ola bilər. Xəstəliyin yaranmaması və əgər yaranıbsa da orqanizmə təsirini minimuma endirmək üçün nə etməliyik? Müalicəli mütəmadi müalicə olunmalıdır. Və peşəkar mütəxəssis. Bəli, immun sistem baskılayıcı müalicə olunmalıdır. Yəni düşünün, bir xəstə var, autoimmun xəstəliyi var, immun sistem baskılayıcı terapiya yeri xəstəyə. Haçansa başqa bir həkimə gedir, ona küllü miqdarda vitamin terapiyası yazır, üstümüzə göndər. Doktor, dərin təşəkkürümü bildirəm sizə. Mən sizə təşəkkür edirəm. Çox qəşəng efirimiz oldu. Düşünürəm, bugün efirimiz həm izləyicilərimizə, həm sizə, həm də mənə də xoş oldu. Mənə də xoş oldu. Təşəkkürlər. Var olasınız. Hörmətli izləyənlər, nəzərinizə çatdırmaq istəyirəm ki, studiyamızın qonağı həkim endokrinoloq Lalə xanım Alcan idi. İkinci hissədə yenidən buradayıq. Hər işin öz peşəkarı, hər sahənin öz bilicisi var. Müxtəlif mövzuları peşəkar mütəxəssislərlə müzakirə edirik. Azərbaycan Expert.